Təhsil Nazirliyi və Azərbaycan Təhsil İşçiləri Azad Həmkarlar İttifaqı Respublika Komitəsinin birgə təşkilatçılığı ilə ümummilli lideri Heydər Əliyevin anadan olmasının il dönümünə həsr olunan Ali Məktəb tələbələri arasında Bədii Yaradıcılıq Festivalının keçirilməsi artıq ənənə halını alıb. Bugün may ayında Bakıda təşkil olunacaq növbəti festivalın Gəncə üzrə seçim turu baş tutub. Bir-birindən fərqli ifalar, alqışlarla qarşılanan çıxışlar. Azərbaycan Texnologiya, Azərbaycan Dövlət Aqrar və Gəncə Dövlət Universitetlərinin tələbələri bir-birindən maraqlı təqdimatlarla münsiflər heyətinin rəğbətini qazanmağa çalışıblar. Çıxışlar incəsənətin estrada, aşıq musiqisi, xor, rəqs və bədii qiraət kimi müxtəlif sahələrini əhatə edib. Biz də bir münsif kimi bu işdə istedadlı tələbələrin müəyyənləşdirilməsində öz qüvvəmizi, öz bacarığımızı əsirgəmirik. İldən ilə biz tələbələr arasında yaradıcılıq o rəqabətinin getdiyini şahid oluruq. Həm tələbələri ruhlandırırıq, onların ən istedadlarını seçirik, həm də özümüz ruhlandırırıq. Sadəcə görürük ki, çox-çox istedadlı gənclər var. Artıq ənənə halına alan festivalın keçirilməsində məqsəd tələbələri milli vətənpərvərlik, mədəniyyətimizə, incəsənətimizə, milli adət-ənənələrimizə hörmət, bədii estetik ruhunda tərbiyə etməkdir. Bununla yanaşı, festival Azərbaycanın bölgələrində yaşayan və incəsənətin ayrı-ayrı növləri üzrə istedadlı gənclərin üzə çıxarılmasına şərait yaradır. Gənclərimizin marağını, öz təhsilindən ayrıca olan bu marağını məhz incəsənətə yönəlməsinə görə çox şadam və mənim fikrimcə bizim bu keçirdiyimiz festival gəncləri həm həvəsləndirir, həm onlara stimul verir. Ümummilli lider Heydər Əliyevin anadan olmasının 94-cü il dönümünə həsr olunan Ali Məktəb tələbələri arasında Bədii Yaradıcılıq Festivalında ötən illərdən fərqli olaraq bu dəfə peşə liseyləri və kolleclərin tələbələri də iştirak edəcək. Gəncədən əvvəl münsiflər heyətinin üzvləri Sumqayıt və Lənkəranda olublar. Fərqlənən tələbələrin iştirakı ilə yekun konsert proqramı isə ümummilli lider Heydər Əliyevin doğum günü ərəfəsində baş tutacaq. Günlər Fazirqızı, Kamran Layıcov, Gəncə.